Zaur bir neçə gündür ki, Azərbaycanda enerji ilə bağlı böyük problemlər yaranıb və ictimaiyyət arasında fikir, fərqli fikirlər yaranıb. Bəzi insanlar bildirir ki, bu terror hadisəsidir. Bəzi insanlar siyasi dairələr arasında müharibələrin baş verdiyini artıq bildirir. Sizdə hansı məlumatlar var və necə düşünürsünüz? Qarşıdakı günlərdə bu hadisələr hansı istiqamətdə cərəyan edəcək? Mən düşünmürəm bunun terror olmasını, nə bilim, təxribat olmasını. Sadəcə bu texniki bir qüsurdur. Amma burada aidiyyəti qurumların çox ciddi rolu var ki, yəni nə mənada rolu var? Bu qurumlar bu vəziyyətə hazır olmalı idilər. Amma bu qurumlar bu vəziyyətə hazır deyil. Görünən oldu ki, hazır deyilmişlər. Bunların başı qarışıb özlərinin şəxsi bizneslərini artırmağa, köhrə avadanlıqların üstünü krasqalayıb təzadı ilə dövlətə sırmağa, pulları mənimsəməyə. Ona görə də bu, yəni sırf texniki qüsurdur. Texniki qüsur olsa belə, amma bu ki, qurumlar ki, bu səhvlərə yol veriblər, bu vəziyyətə hazır deyirlər. Bunun özü dövlətə bir xəyanətdir, millətə bir xəyanətdir. Artıq dünən də yayılan məlumatlara görə Gəncənin icra başçısını güllələyiblər və bəzi mənbələr onun öldüyünü, bəzi mənbələr yaralı olduğunu bilir. Eyni zamanda digər məlumat da yayılıb ki, əslində belə bir hadisə baş verməyib. Sadəcə enerji ilə bağlı yayılan məlumatları ikinci plana keçirmək üçün Elmar Vəliyevin yaralandığı bildirilir. Mən sizə bir şey deyim. Mən bu barədə məlumatlı deyiləm, rəsmi məlumatları oxumuşam. Rəsmi məlumatdan da oxuduğum odur ki, sui-qəsd olub, yaralanıb, vəziyyəti yaxşıdır. Sadəcə maraqlı qalan budur ki, mən bayaq da sosial şəbəkədə də oxudum, biri bir sual vermişdi. Bilmədim kim idi o sualı vermişdi, amma haqlı bir sual idi ki, Gəncə Şəhər Prokurorluğu məlumat yayıb ki, Elmar Vəliyevindən vəziyyəti yaxşı olmadığı üçün hələ danışa bilməmişik, amma Real Televiziyası onun açıqlamasını verib. Necə olur? Hüquq mühafizə orqanlarına bu adam açıqlama verə bilmir, amma mətbuata açıqlama verib. Amma bir tərəfdən də bunu müsbət hal kimi qiymətləndirirəm ki, ölkədə insanların məlumatlanması üçün hüquq mühafizə orqanı gözləyə bilər, amma insanlar ictimaiyyətin bilməsi üçün mətbuata məlumat verilmə vacibdir. Bir sıra dövlətlərdə belə deyək, aksiyalar, mitinglər, böyük çevrilişlər olanda bəzən bu cür həssas zamanlarda olur. Sizcə Azərbaycanda artıq bu dövr gəlib çatırmı, yoxsa hələ bu sadəcə bir kiçik hadisələrdir, problemlərdir yaşayırıq? Bu son baş verən hadisə kiçik hadisə deyil. Çox ciddi bir hadisədir. Ölkədə də yəni gözlənilməyən bir hadisə oldu. Bu, onun göstəricisi oldu ki, aidiyyəti qurumlar, əvvəldə də qeyd etdiyim kimi, o qədər korrupsiyaya bulaşıblar ki, başları qarışıb öz işlərinə, dövlətin işi, millətin işi yaddan çıxıb qalıb. Amma mən bu məsələdə sosial şəbəkəni izləyirəm və çox sevindirici haldır ki, bizim xalqımız, millətimiz dövlət sevər millətdir. Yəni, xahiş edirəm, mənim fikrimi başqa tərəflərə sürümüyüm. Dövlət başqa şeydir, hakimiyyət başqa şeydir. Mən hakimiyyətdən danışmıram, dövlətdən danışıram. Bizim xalqımız, millətimiz dövlət sevər millətdir. Və mən orada sosial şəbəkələrdə yazılanlardan da izləyirdim ki, hamı yazır ki, biz hər bir halda dövlətimizin yanındayıq, dövlətimizə dəstəyik. Və sizin dediyiniz kimi, hər hansısa bir ciddi bir etirazlar mən şəxsən gözləmirəm. Gözləmirəm. Amma əhali bugün gözləyir ki, dövlət bu son baş verən hadisə ilə bağlı aidiyyəti qurumları və aidiyyəti şəxsləri ciddi cəzalandırsın. Bu vacibdir. Bu olmadığı təqdirdə artıq bir insanlarda belə bir fikir yarana bilər ki, cəzasızlıqdır. Yəni, siz fikir verin, bu mənəvi cəhətdən insanlara əziyyətdir, əzabdır. Bu istilərdə, baxın, görürsünüz mənim də otağımda, görürsünüz hətta kondisioner belə otağı sərinlətmir. O dərəcədə dəhşətli istilərdir. Çünki işıq fasilə ilə verilir, kəsilir, gəlir. Ona görə bu problemlər var. Hətta su problemi də bu günlərdə var. Təsəvvür edin, görün, ölkənin bir dənə işıq problemi, deyirsiniz ki, bu kiçik problem deyil. Ölkənin kommunal nəqliyyat sistemini iflic edib, metro işləmir, avtobuslar, marşrutlar
nə bilim, nə vəziyyətdə, işıq belə, su belə, bundan bağlı çox ciddi tədbir görülməlidir, hakimiyyət aidiyyatı qurumları cəzalandırılmalıdır, özü də ciddi şəkildə cəzalandırılmalıdır. Elmar Vəliyevin məsələsi ilə bağlı sual vermək istəyirəm. Belə deyək də, o yayılan məlumatlara görə, onun haqsızlıqlarına görə, yəni etdiyi pis əməllərə görə cəzalandırıb hansısa bir vətəndaş. Necə düşünürsünüz, bu adımdan sonra digər məmurlar bir dərs çıxaracaq mı özünə, yoxsa yenə yoluna davam edəcəklər? Mən sizə bir şey deyim. Əgər Elmar Vəliyevə hadisəsi, mən belə düşünürəm, Elmar Vəliyevə tuşlanan güllə bir çox məmurlara da tuşlanmış hesab edilir. Bu hakimiyyətə tuşlanmış hesab edilir. Çünki Elmar Vəliyev hakimiyyətin təyin etdiyi bir icra başçısıdır, ölkənin 3 böyük şəhərindən birinin. Mən belə düşünürəm ki, bəli, məmurlar bu məsələdən nəticə çıxartmalıdır. Amma mən o hadisəyə də haqq qazandırmıram. Bu bir kriminal hadisədir. Elmar Vəliyevdən xoşunuz gəlmir, çıxın icra hakimiyyətinin qabağına, etiraz edin. Amma kriminal hadisələrə mən haqq qazandırmıram və bu hadisəni də pisləyirəm. Elmar Vəliyevin özünə gəldiyidir isə, Elmar Vəliyev, mən bu yaxınlarda da Gəncədə idim, oradakı insanlarla söhbətim zamanında gördüm ki, İnsanlar çox az sayda insanlar onu sevir. İnsanlar sevmir, özünü Gəncənin xanı kimi aparır, Gəncə xanı kimi aparır. Yəni, bu təkcə Elmar Vəliyev deyil, ha. Bu icra başçılarında, əksəriyyətində bu özündə bu, necə deyim, hegemonluğu hiss edir. Elə bilir ki, bu həmin ərazinin xanıdır, bu orada istədiyini eləyə bilməz. Bu düşünmür ki, dövlət başçısı buna etimad göstərib, səni vəzifəyə qoyub və öz çıxışlarında da dəfələrlə qeyd edir ki, hər bir məmurun borcudur ki, insanlara xidmət eləsin. Bunlar xidmət eləmirlər ki, bu gör hansı icra başçısının qəbuluna düşmək olar. Mümkün deyil, mümkün deyil. Həm vətəndaşları qəbul eləmirlər, vətəndaşlarla görüşmürlər. Təşəkkür edirəm.